Tovuzda 60 yaşlı qadını avtomobil vurub. Hadisə rayonun girişində Tovuz çayının üzərindən keçən körpədə baş verib. Ərazini süpürən qadını qovlar şəhər sakini Elşad Novruzov idarə etdiyi Vaz 2104 markalı avtomobillə vurub. Qəza zamanı 60 yaşlı Bozalqanlı kənd sakini Zöhrə Bayramova dünyasını dəyişib. Onun meydi məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinin Tovuz rayon şöbəsinə aparılıb. Faktla bağlı hüquq mühafizə orqanları tərəfindən araşdırma aparılır. Şəmistan Fikrətli, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.